Viyana'nın Albertina Müzeyində Azadlıq Yolları Jackson Pollock'dan Mari Lessing kimi adlı sərgi açılıb. Zəngin ekspozisiyalı sərgi New York Məktəbinin abstrakt ekspresiyonist nümayəndələrinin yaradıcılığına həsr olunub. Madriddəki Kraliça Sofia Müzeyində isə Qvatemalalı rəssam Margarita Asurdiyanın əsərləri nümayiş olunur. Zəngin ekspozisiyada parlaq boyalarla rənglənmiş heykəlləri görmək üçün sonuncu süjetə baxaq. Edvard Munch, Həyat, Sevgi və Ölüm Şeiri adlı sərgi rəssamın yaradıcılığının bütün dövrlərinə nəzər salmağa imkan yaradır. Oslo'daki Munch Muzeyi ilə əməkdaşlıq edən Paris'in Orsay Muzeyi sərgi üçün görkəmli fırça ustasının indiyə kimi çox nadir hallarda nümayiş olunan əsərlərini toplayıb. Ekspozisiya boyu Munch'un fəaliyyətindəki dəyişiklikləri və təkamülü aydın görmək mümkündür. Müasir təsviri sənətdə xüsusi yer tutan Munch yaradıcılığı bugün də araşdırılır, öyrənilir. Rəssamın 19-cu əsrdən başlayan fəaliyyəti sonradan müxtəlif formalar alaraq dünyaya yeni baxış bucağı təqdim edib. Munch'un güclü simvolizmi sayəsində tablolarındakı hərəkət qəbul olunmuş çərçivələri aşır. Munch üçün insan və təbiət ayrılmaz vəhdət təşkil edir. Onun bir-birinə nüfuz edən rənglərində, tünd çalarlı tablolarında ölüm və həyat dövrlüyü var. Friedrich Nietzsche və Henri Bergson fəlsəfəsindən təsirlənərək Munch həm də yeni ikonografiya yaradıb. Edvard Munch, Həyat, Sevgi və Ölüm Şeiri adlı sərgidə nümayiş olunan 100 əsərin içində gravürlər, eskizlər də var. Sərgi martın 26-sına kimi açıq olacaq. Pollock, Clifford Steele, Rothko, Ed Reinhardt, Robert Mazervil kimi rəssamlar Amerika təsviri sənətində azadlığın yeni formasını yaradanlar olub. Onların yaradıcılığı sonradan Avropaya da sirayət edərək özünü müxtəlif şəkillərdə biruzə verib. Müharibə dövründəki nasist incəsənətinə və sosial realizmin əksinə olaraq sərhədsizliyi, azad təbiəti və çoxtərəfli məzmunu ilə seçilib. Viyana'nın Albertina Müzeyində də azad ruhlu fırça ustalarının Azadlıq Yolları Jackson Pollock'dan Mari Lessing'a kimi adlı sərgi açılıb. Sərgidə 2. Dünya müharibəsindən sonra əsasən 50-ci illərdə Avstraliyada işləyən rəssamların da əsərləri nümayiş edilir. Əsərlərdən də göründüyü kimi bu rəssamlar tamamilə yeni istiqamətdə işləyiblər. Figuratif təsvir yaxud həndəsə abstraksiya əvəzinə onlar formaya, rəngə və materiala daha ekspresiv və dinamik yanaşıblar. 90 sənət əsərinin təqdim olunduğu sərgidə müharibədən sonraki dövrün sənət dialoguna şahid olmaq mümkündür. Ekspozisiya yanvarın 22-sinə kimi açıq olacaq. Margarita Asurdiya, Margarita Rita Rica Dinamita. Avropada ilk monografik sərgidir ki, 20-ci əsrin Qvatemalalı rəssamının yaradıcılığına həsr olunub. Burada sənətkarın çox şaxəli fəaliyyətinin hər sahəsinə aid əsərlər nümayiş edilir. Sərgidə əlvan tablolar, müxtəlif heykəllər, eskizlər, kollajlar və şeirlərlə bəzənmiş kitablar da görmək mümkündür. Asurdiya 70-ci illərin əvvəllərində xüsusi rəmzi mənası olan heykəllər seriyası yaradıb. 50 müxtəlif fiqurdan ibarət olan silsilə onun incəsənətə yeni baxışını əks etdirir. 74-cü ildən Parisə köçən Margarita Asurdiya bəzəkli kitablarını da burada ərsəyə gətirib. Ekspozisiyanın retrospektivi Qvatemalanın müasir incəsənət həyatına da nəzər salmağa, həmçinin rəssam Margarita Asurdiyanın yaradıcılığındakı 1960-1990-cı illərdə baş verən dəyişiklikləri görməyə imkan yaradır. Sərgi aprelin 17-sinə kimi davam edəcək. Xavər Zairova, Sevgəlizadə, həftənin yekunu üçün.